Herkese salam, mən Ayxan. Bugün sizlerle birlikte mən belə şey görməmişdim. 5. seriyə xoş gəldiniz. Hələ də kanalıma abunə değilsinizsə aşağıdan kanalıma abunə olub bu videomu da like ataraq mənə çox dəstək olarsınız. Tələbə yaşayışı. Oldum ha. Oy Oy, buля, da. lan nə varıblar ala, vəsiqə qoyublar Nə ya əməlli baş. Kimliyinə kim qoyub? Oy, bir yumurta. Ala imza atıblar İmza ya əməlli atıblar, baş. tamam. Belə. O meyvə şirəsi tapdım lan. Lan, Nədir belə? Aha, meyvə şirəsi. Əl vurana Söyüş söyüş. var. Ay buля, bu nə yaşayışdır buля. Ta keçdi, ta keçdi. Mənim vətənpərvər oğlanlardan xoşum gəlir. Neyniyir ki bu? Azərbaycan! Niyə belə bir şey eləyibsən? Kasıbın musiqisinin də səsi adamın başına düşür. Ayda, ay dağlarda gəzən oğlu sintezator çalır. Mənim boyum olsa da 1.50, səni qaldırar yuxarı 1.50. Qızlar tualetdə gücənəndə, oğlanlar tualetdə gücənəndə. Hələ isə. Bax, İkisi də Paputi. ustadır. Bir dənə gidroforu qoşam. Ayda ermənilər Bu oğurlayır. metrə ilə qoş, Ayda metrə ilə bunu da qoş. oğurlayamazsınız. Camaatın babası, dostumun yanıq babası. Ay Allah. Əsl dosta göndərməklik statusu. Toyda qızın rəfiqələrinin rəqsi, həmən yerdə mənim alkaş dostlarım. Qodeyim də bax bu mənəm, bu nağdı mənəm. Stol ağzında tutan. Bu süzməyə gələn Hüseyindir. Bu yanda da duran Elvindir. Bax bax bax. Camaatın nənəsi dostumun nənəsi. Ay yox artıq. Onlar da. Bizdə. Eşqimi sənə bu qədər. İstəyirəm. Ay Tevan abi çox üzr istəyirəm, çox üzr istəyirəm. 1 milyon manat yoxsa sevdiyin insanla bir gün keçirmək. Təbii ki də sevdiyim insanla bir gün keçirmək. Qardaş çul qapısından bir dənə mənə şey çıxdı. Nə çıxdı ki? Quran kitabı deyə bunu başa düşdük. Aha. Mən indi görmüşəm ki, maşınlarda Orada niyə? bir mövsüm ağacların şəkli olardı. Mahir Ayvraz. İşte Quran kitabının yanında da. Mahir Ayvratın şəkli. Tevan. Dostumun Süryoza istədiyi qız nə çıxar? Ha, bu adam tema dağı. Mən bunu görəndə bilmirəm, nəsə gülməyim gəlir. Nə varsa? Çölə çıxıram, nə olur? Ha bura çölə çıxırlar. Ayıb olmasın, nə olur? Sıçıram. Köhnələr bilər bu temanı. Yol içində sıçırlar hə. Bəs hara sıçır? Ayıb da yolun ortasına sıçmaq. Keçəndə gələr bulaşar. Tuvalete gir sıçdın ha. Tuvalete gir. Tuvalete. Aynen diyaloğa bak. Sür, sür day olur. Sür dayı oğlu, sür, sür, sür dayı oğlu. Gönə gözəl göyçək qızı, sağ qızını oğramısan. Maan olsun. Mənim özgüvənim. Ayda, Qafqaz müəllim. Bu ara bir ara tema oldu. Ən belə zor vaxtlar idi da bunun belə tema olmağı, prime olmağı. Mənim həyatımın ən gözəl vaxtlardır. Yəni bunun prime olmağı, Qafqaz müəllim prime olmağı, məşhur olmağı deyil də. Sadəcə o dönəmlər mənim həyatım möhtəşəm idi. İndiki kimi belə zibil kimi həyat yox idi. Normalda 1 manat. Məktəbdə 1 manat, həqqi belədir. Düzey bura aidiyyatı yoxdur, o vaxt məktəb oxuyanda. Ayda, hələ mənim yadıma bilirsiz nə gəlir? Snickersin 55 qəpik olduğu vaxtlar. Semçka öz sözünü deyirdi ana. Nə olur e? Ayda, maşın vurmuşdu. Oyda Semişkaya davam. Hep seyir eləyirlər da. Ayda. Dostlarım məndən xəbərsiz restorana Mənə gedər. yaxın gəlmə bax, gel. Göt verənə. Mıxıya yaxın gəlmə. Abi belə dəhşət imiş. Mənə yaxın- İmtahanlara hazırlaşarkən imtahanları yaxşı verib bitirdikdən sonra minimum karizma. I am Jose Mourinho. Ayda, amma həqqi belədir da. İmtahanlara yaxın adam bir dənə belə çökmək çökür. Çox çox şey tamam. Məndən amma yox şeydən bildirəcəkdi. Nədir? Metkadan bildirəcək. Var yox. Olmuş var. Ay, it arada getdi. Bu qardaş siz kim olsanız? Bax, 20 manatdır. Ayda. Sizlər kimi niyə belə bir-birinlə bitişikdir? 15 dənə rəfiqəm var. Danışmağa adam yoxdur mən. İtlə danış. Allahım yarabbim, həqqi belədir. Qıza gülüşün çox gözəldir deyərəm və qız səs atar. Bu nə idi? Donuz idi. Rıza heyvan sevər olduğumu Dovşan. göstərmək üçün çəkdiyim video. Dovşan. Dovşan. Ne var? Ben buna hemen bakmışam bu videoya. Qəza ilə Azərbaycanları təbrik eləyirəm. Heç olacaq. Bir, Xoruz ili vaxtı çəkilib bu video Yusuf. Xəstə bunu görsə öləcək. Gəncə şəhərinin ən super təcili yardım maşını. Nədir? Xəstə bunu görən kim öləcək? Nə var elə orada? Gəncə. Gözəl Azərbaycan. Ayda. Azərbaycanın ikinci şəhəri olan bu qədər Gəncə şəhərinin köhnə ən super- olduğuna vurğu eləyir. Həqiqi belə təcili tibbi yardımlar qalıbdı, bu qədər köhnə yəni. Zarafatsa yəni bununla heç cür ilkin müayinə eləmək olmaz ya onun içində adam. Nənəsinin And dostlar, pensiyası necəsiz? gələndə olanlar. Nənəmlə bir yerdəyik biz. Ürəyimdir mənim nənəm. Mən Ayda. uşaqlıqdan saxlayıb nənəm. Nənəmdir. Yəni dostlarım, Allah sizi var eləsin. Ürəyimsiz. Nənə ilə bir yerdə. Nənə Nənə də Allah deyir görə bu vəliyə videoya çəkir. Da And niyə da dostlar, niyə? Ronaldo come to Ceyranbatan. Ronaldo ilə qaçaqca gəlir bax indi Ceyran Batara. Boynu yoğundur, boynu yoğun. Ay xanım, boynu yoğun yox, stratezdir. Nə? Ne bileyim stratejisi nedir? Boynu yoğun. Stratejisi nədir? Gəlin bura. Xoş arzu var niyyəti. O kuş olub indi meyxanaçı. Gül sapla başını buraxır, nədir bu? Olubdu vəziyyəti. Tələbə evində vəziyyət, yenə vəziyyət. Ayda. Yeməyimə dəymə, kişi. Görüntülü bağlanır. Biraz yeyim də, hə? Ona görə nə deyirəm, aşağıdakı rəvanın yeməyidir. Onun Rəvan yeməyini yemək olar amma. Ha, yaxşı ondan yeyim. Amma özünə demə. Ay narahat olma, götür ondan ye. Davay. Davay. Bəlkə də Davay. davay, davay. Dediyinə görə direktorun kabinetində dostum. O bu xəstədir, nədir? Bu niyə belə şeylər eləyir bax? Dostum tez-tez vurub qaçar. Allah bunu vurub poqa. Neynəm ya? Vurub poqa döndərəcəm. Neynirəm? Sən vurub özünü poqa çağırım. Bunu sağa deyirdim. Ayda. İşdi, Ağlı işdi. Burada biri yazıb ki, oturduğun yerdə ekstra 1000 manat necə qazanmaq olar? Nə o, baxır sən nəyin üstündə oturursan. Hələ bir avurtsu, bu Burada biri nədir? yazıb ki, İçki içməyi məzələr yeyən qaqaş. Fikirləşmir, qanacaq vaxtıdır. Fikirləşmir, qanacaq vaxtıdır. Gəlin deyək gülək maraq vaxtıdır. Neyse dostlar, bugünkü videomuzun sonuna geldik. Videomu beğendiyse like atıp aşağıdan da kanalıma abone olmayı unutmayın ve bu arada ekranda çıxan videoya da tıklayıp bakabilirsiniz. Bunu hiçbir zaman unutmayın. Sevilirsiniz.